Hamezesine daha bir oyunumu size göstermek istedim. Demek 1230 Halmen'dedim. Şahmat'ta geldiler. 1424'te King 817 deyici diye bir yoldaşdı. Aha. Demek ben karalan oynuyorum kardeş da. Ağlan oynuyor. Değişik bir oyun oynuyorum. Buna adına derler Larsen. Açılışı, Larsen açılışı, piyadanı B3'e getirir ve ben klasik E5 ile devam edirim. Filini çıxardır B2 xanasını, ben devam edirim E4 xanasını, karşıma E3 xanasını piyadasını çıxardır, ben onu korumak için D5 xanasına gelirim. Daha sonra vəzirin qabağındakı piyadanı da D3 xanasına gətirir. Mən qorumaq üçün F5 xanasına gəlirəm. O alır mənim E4 xanamı. D-dən E4 xanamı alır. Mən F-dən E4 xanasını vururam. Daha sonra o atı çıxardır. E2 xanasını. Mən də atımı çıxardıram F6 xanasına, həm piyadalarımı qoruyuram və belə vəziyyətdə o A3 xanasına piyadasını gətirir. Mən filimi çıxardıram G4 xanasına atına zərbə endirmək üçün. O H3 xanasına piyadasını çəkir mənim filimi qaçırtmaq üçün. Mən belə vəziyyətdə atını alıram E2 xanasında. O da mənim filmi alır E2 xanasında. Daha sonra diğer atımı çıxardıram C6 xanasına. O qısa qala qurma edir. Mən filmi çıxardıram C5 xanasına. O piyadanı ileri sürerekten B4 xanasına mənim filmi zərbə endirmek istəyir. Mən filmi qaçırdıram D6 xanasına. O atını çıxardır D2 xanasını. Mən filmi gətirirəm E5 xanasını. Filler değişir. E5 xanasında atdan alıram E5'de. Daha sonra piyadanı ilerleyir C4 xanasını. Mən almıram ve devam edirəm. Çünkü demek C4 xanasında mən alsaydım, mən sadece həmin C4 xanasını sadece atla vururam, ama yoldaş həm filmlə, həm atla həmin xananı görür deyən, mənim həmin xanamdakı gücüm zəifdir, ona göre dəstək gücüm zəifdir deyən, mən ilerleyirəm. Təbii ki, tək vəzirə güvənərəkdən ilerleyirəm. Piyadamı getirirəm D4 xanasına. O D4 xanasına mənim piyadamı alır. Mən də vəzirlə gəlirəm həmin D4 xanasında, onun piyadasını götürürəm. Artıq vəzir aktiv şəkildə oyuna daxil oldu. Belə vəziyyətdə o həm atla, həm vəzirlə mən vəzirimə zərbə endirmək istəyir. Mən dəyişirəm vəzirləri. O da topla vurur D1 xanasında vəzirimi. Daha sonra mən A xanasında olan topumu D8 xanasına getiririm. A8'den D8'e getiririm. O alır. Mən de alıram. Şahımdan D8 xanasında. Daha sonra o bir daha A1 xanasında olan topunu getirir. D1 xanasını mənə şah verir. Ve mən şahımı E7 xanasına getiririm. O piyadasını ilerleyir C5 xanasına ve mən de B6 xanasına getirerek onun piyadasını zərbə endirmek istedim. Tabii ki değişir o. B6 xanasına gelir ve mən de A7 xanasından vururam B6 xanasını. Piyadamı adam vururam B6 xanasını. Belə vəziyyətdə o şahın qabağındakı piyadanı da açır. Demək G4 xanasına. Mən
müdafiəsiz qalan demək A3 piyadasını götürmək üçün topumu gətirirəm A8 xanasına. O da öz topunu gətirir A1 xanasına, həmin piyadanı qorumaq üçün. Və mən atımı gətirirəm D5 xanasına. O da atını gətirir D4 xanasına. Mən atımı gətirirəm C3 xanasına, filini almaq üçün eyni zamanda. Boşda qalan filini, müdafiəsiz qalan filini. O da filini qaçırdır F1 xanasına. Mən diğer atımı gətirirəm F3 xanasına, şah verirəm ona. Və burada artıq atları değiştirmek istəyirəm. O atımı alır və mən də piyadamdan onun atını alıram F3 xanasında. Piyada elə bir yerdədir ki, şah qabağa gələ bilmir. Çox gözəl bir nöqtə tutdu artıq. Aha, şah piyadaya yaxınlaşa bilmək üçün H2 xanasına gəlir. Onun şahı H2 xanasına gəlir. Mən də öz şahımı irəlilətdirməyə çalışıram. F6 xanasına. O biraz da yaxınlaşır mənim demək piyadama. F3 xanasında olan piyadama. G3 xanasına gələrəkdən. Və mən belə vəziyyətdə topumu gətirirəm F8 xanasına. O alır mənim piyadamı və mən də ona şah vermiş oluram. Şahımı çəkirəm G5 xanasına. O təbii ki, qaçırdır. Şahını qaçırdır G2 xanasına. Və mən belə vəziyyətdə atımı çəkirəm E4 xanasına. O piyadasını irəlilətdirir. Demək F3 xanasına. Və mən belə vəziyyətdə həm piyadanı, həm də fil istəyirəm. Atı gətirirəm D2 xanasına. O fili qaçırdır. Fili qaçırdır D3 xanasına. Mən piyadanı toxumdan alıram F3 xanasında. Fil top tərəfindən zərbə altında olduğuna görə fili elə bir nöqtəyə qaçırtmağa çalışır ki, mənim zərbələrimdən kənarda qalsın. Və belə vəziyyətdə mən şahımı biraz da yaxınlaşdırıram. Həm topumu qorumağa yaxınlaşıram, həm də ki, orada kənarda H3 xanasında qalan piyadanı götürmək istəyirəm. O mənim atıma saldırır. Mən ona şah verirəm. Şah verdiyim zaman o gəlir demək 2 xanasına. Mən atımı gətirirəm topumun yanına F3 xanasına müdafiə edə bilərəm deyə. Belə vəziyyətdə o filini gətirir demək F5 xanasına ki mən demək piyadanı H3 xanasında alanda o düşünür ki piyadanı qabağa verər. Piyadanı G5 xanasına gətirir və filmlə mən topuma zərbə endirər. Mən topumu harasa qaçırmaq düşüncəsinə girərəm və belə vəziyyətdə o mənim atımı alar, fikirləşir. Təbii ki, mən belə vəziyyətdə iki qat zərbə olsun deyə atı G5 xanasına gətirirəm. Rahat bir şəkildə demək H3 xanasında olan piyadanı götürmək üçün. O topu üçün həm də piyadanın həm topunu hərəkət elətdirmək üçün həm də piyadanı qabağa vermək üçün vaxt itirmədən piyadanı qabağa vermək üçün imkan yaradır. Demək piyadasını H4 xanasına gətirir. Mən piyadanı götürürəm H3 xanasında. O belə vəziyyətdə mənim topuma biraz da yaxınlaşır. Topuma biraz da yaxınlaşır. Demək G2 xanasına şahını yaxınlaşdırır. Demək mən G3 xanasına gətirirəm topu, ona şah verirəm. O şahı artıq demək 2 xanasından 1 xanasına götürür, yəni H1 xanasına aparır. Bir daha şah verirəm. Təzədən eyni şəkildə geriyə qayıdır. Oradan şah verdiyim zaman bu səfər o F1 xanasına gedir. Və mən belə vəziyyətdə atımı gətirirəm H3 xanasına. Təbii ki, mənim şahım açmazdadır deyə fikirləşir.
Yəni piyadanı qabağa verdiyi zaman həm fillə, həm də topla mənim demək atımı götürməyə çalışacaq deyə fikirləşir. Və belə vəziyyətdə mən topumu gətirirəm haş 3 xanasına ki filini götürə bilərəm deyə düşüncəsindən. Bu belə vəziyyətdə şahını qabağa gətirir. Demək həm şah verdiyimə görə şahını qabağa gətirir, gətirir E2 xanasına. Və mən uzaqlaşıram. Düşünür ki, mən demək boşda qalan ki, A4 xanasındakı piyadanı götürmək üçün gedirəm ora. Həmin filini gətirir D7 xanasına. Həm G4 xanasında, həm də A4 xanasında olan 2 dənə piyadasını qoruya bilmək üçün. Təbii ki, mən belə vəziyyətdə A2 xanasına gətirib şah verirəm və topunu istəyirəm eyni zamanda. Və burada artıq qarşı oyunçu vaxtı da bitir, çox düşündüyü üçün vaxtı da bitir, 10 dəqiqəlik müddətdə də bitir və uduzur.